qəfil düşdü soyuqlar. Birdən yağdı bu qarda. Ümid yoxdu bu qışa. Görüşərik baharda. Arxayın ol, ölmərəm. Ya ölsəm eşidərsən. Ağlama bu qış günü. Şəklimi üşüdərsən. Əllərimi düşünmə. Yaxşıdır, şeir yazır. İndi masamın üstə bir qələmdir, bir yazı. Gözlərinə inanma. Mənim halım yaxşıdır. Bəlkə heç sən deyilsən bir vaxt sevdiyim qadın. Bu kimdir pəncərədə? Sənsən, ya mən? Çaşıram. Yox, dəli olmamışam. Şəklindən danışıram.